İnsanlar iqlim dəyişikliyindən, çirkli hava mühitindən narahatdır, amma ağciyərə bu bəlalardan daha çox təsir edən nəsnə var. O da tütün məmulatlarıdır. Bu fikri Səhiyyə televiziyasının xüsusi buraxılışında qonaq olan Azərbaycan Tibb Universitetinin ağciyər kafedrasının müdiri Dosent Rafiq Bayramov deyib, ağciyər xəstəlikləri tibb ixtisası üzrə təhsil alan tələbələr üçün ağciyər xəstəlikləri dərsliyinin müəllifi eyni zamanda siqaretin stres azaltmağı ilə bağlı iddialarının da tamamilə əsassız olduğunu bildirib. Siqaret çəkmə, tütün çəkmə stresin aradan qaldırılması üçün yox, düzdür insanlar, onlara elə gəlir ki, stresi qaldırır, stres olanda tütün çəkir, siqaret çəkir, yaxşı olur. Əksinə, stresin mənfi təsirlərini, pis tərəflərini, negativ olan, orqanizmə olan negativ təsirlərini 1-5 artırırlar. Xanımların tütün çəkməkləri təbii ki, o haqda hansısa bir nüansa toxunmaq istəməzdim, çünki ən ağrılı və acılı bir yerimizdir. Əslində, bu müəyyən qədər bəlkə də hansısa Avropaya, dünyanın hansısa ölkələrinə oxşamaq, bənzətməkdən irəli gələn doktor, bir nüans olsa da. Doktor, nənələriniz çəkirdi, necə tütün yadıma gəlir, təmbəkini yığırdılar, sonra çəkirdilər. Amma o tütün bu tütün deyil, səhv eləmirəm. Tamamilə başqa bir şeylərdir. Təbii ki, hal-hazırda istifadə olunan siqaret, tütün, mən deyərdim ki, onun içərisində tütündən başqa istənilən kimyəvi maddələr var. Bəli. Yəni, bunların toksiki təsirləri istər onu çəkən, istifadə edən insanların özünə, istərsə də ətrafdakılarına əvvəlki o təmbəkinin, tütünün təsirindən qat-qat çoxdur. Əvvəllərdə nənələrimiz çəkirdi, amma bu qədər yox. Bu, indi artıq tendensiya çox neqativə doğrudur. ATO Ağciyər kafedrasının müdiri Dosent Rafiq Bayramov qeyd edib ki, qadınlar yalnız öz sağlamlığına deyil, ətrafdakılara, övladlarına da ciddi zərər verir. Xatırladaq ki, ölkəmizdə tütün məlumatlarının istifadəsinin məhdudlaşdırılması haqqında, tütün və tütün məmulatı haqqında qanun ilə qadağa edilmiş digər yerlərdə siqaret çəkməyə görə 30 manat məbləğində cərimə var. Müəssisələrdə, idarələrdə, təşkilatlarda siqaret çəkmək üçün xüsusi yerlərin ayrılmasının və görünən yerlərdə siqaret çəkmək qadağandır xəbərdarlıq yazısının və ya işarəsinin olmasının təmin edilməsinə görə vəzifəli şəxslər 400 manat məbləğində, hüquqi şəxslər 1000 manat məbləğində cərimə edilir. 31 may dünyada tütünlə mübarizə günüdür.